İsə dünya Azərbaycanlılarının həm rəli günü münasibətilə konsert təşkil edilib. Ətraflı İstanbuldakı xüsusi müxbirimiz Əhməd Əkbərov xəbər verir. Dünya Azərbaycanlıların həmrəliyi günü Türkiyədə də silsilə tədbirlərlə qeyd olunur. Türkiyə Azərbaycan Mədəniyyət Dərnəyinin təşkilatçılığı ilə İstanbulda keçirilən konsert proqramında yerli ictimaiyyət nümayəndələri, bu ölkədə yaşayan həmvətənlərimiz, eləcə də müxtəlif xalqların diaspor təmsilçiləri iştirak edirdi. Tədbirdə Dünya Azərbaycanlıların həmrəlik gününün tarixi əhəmiyyətindən, Türkiyədəki Azərbaycan diasporunun fəaliyyətindən danışıldı, iki ölkə arasındakı dostluq əlaqələrinin daha da möhkəmləndirilməsi istiqamətində görülən işlərdən söz açıldı. İstanbul'un en büyük medeniyet merkezlerinden biri olan Caddebostan Medeniyet Merkezi'nin konser zalında ifa edilen halk mahnıları, ayrıca da Medeniyet Derneği'nin teşebbüsüyle yaradılan 20 neferli xor kollektivinin çıkışları marakla karşılandı. Əhməd Əkbərov, Tural Orucov, Azərbaycan Televiziyası, Türkiye, İstanbul.